Norveç hökuməti Ukraynaya 7 milyard dollarlıq yardım ayırmağı planlaşdırır. Baş nazir Jonas Gahr Støre'nin sözlərinə görə bu məbləğin 5 il müddətində köçürülməsi nəzərdə tutulub. 2023-cü ildə yardımın yarısı hərbi, qalan hissəsi isə humanitar ehtiyaclara sərf olunacaq. Növbəti illərdə bu bölgü dəyişə bilər. Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali nümayəndəsi Josep Borrell isə Ukraynaya qoşun göndərilməsi ehtimalına münasibət bildirib. El País qəzetinə müsahibəsində diplomat qeyd edib ki, bu məsələ Avropa İttifaqı ölkələrinin gündəliyində deyil və heç vaxt olmayıb. Bununla belə, qurum rəsmisi Avropa ölkələrindən olan hərbçilərin Ukraynalı hərbçilərin hazırlığında iştirakını təsdiqləyib. Onların hazırlığı Polşa və Almaniyada Avropa İttifaqının hərbi missiyası çərçivəsində artıq başlayıb. Bu, avtomobil idarə olunması təliminə bənzəmir. Bir neçə həftə ixtisaslaşmış hazırlıq tələb edir deyə diplomat bildirib. Fərda Abbasova, İlkin Cəlilzadə, ASTV Xəbər.